Neftdə nə olub, niyə qalxmır? Neft impotensiya problemi var, onu deyir. Ümumiyyətlə, neftdə nə olub, niyə neft qalxmır? Ola, mən nə deyim, mən birinci siyasətçi deyiləm, deyə bilmərəm, neft niyə qalxmır. Ola bilə dünyada gedən proseslər nasıldır, yəni hər halda hər bir hegemon dövlət bu saat çalışır, mənim fikrimdir, çalışır ki, neysə əldə eləsin, məncə. Mən yenə deyirəm, mən siyasətçi deyiləm, dəqiqliklə deyə bilmərəm sizə. Amma fakt ki, deyirəm də, indi, hər halda bu gedən proseslər nasıldır. Neftdə nə olub, niyə qalxmır? Necə, qiyməti niyə qalxmır? Yəni, mən düşünürəm ki, neftin azalması ilə bağlıdır. Hal-hazırda bütün dünyada onsuz da krizisə doğru gedilir deyə. Yəni, neftin azalması ilə bağlı düşünürəm ki, qalxmır. Nə deyim? Sizcə? Pullar yoxdur. Pullar yoxdur, anafor verənmirlər. Ona görə qalxmır. Bu dinlik yərdim olur. Neftin bu dinlik xarab olur ona görə. Bilmirəm. Neft niyə qalxmır? Amerikayla hər halda əlaqəlidir o emborqanın götürülməsi ilə bağlı məsələ, yəni bu məsələ ilə. Türkiyədə yeraltı kaynaqlarımızı kullanamıyoruz daha 2023 yılından sonra kullanacağız. Ondan sonrası zaten Allah kerim ne çıkarsa önümüze ondan. Ama şöyle bir bakıldığında şu an Azerbaycan kullanabiliyor petrollerini. Ama bunda daha aktif değiller yani faaliyet fazla yürütülmüyor yani dünyada. Halbuki yeraltı kaynakları daha çok Azerbaycan'ın. Biz var kullanamıyoruz, sizde var değerlendiremiyor. Müharibə yoxdana görə, neftinin qalxmasına ötürü müharibə lazımdır. Bir də qoturub gözləyirlər ki, İranla Səudiyyə Ərəbistan müharibə eləsin, neftin qiyməti qalxsın, biz də şatxırdan yaşayaq. Nədən deyil, yəni var arzacılığına petrol, amma yəni, gərəkli kullanamıyorlar, o yüzden deyə bilirim. Nə bilim, o prezident bilir. Neft niyə qalxmır? Hissləri ölüb bəlkə. Ya, günəşdən həm patlaq oldu, nəsə ona görə. Günəş yatağında nəsə bir hadisə oldu, ona görə qalxmır. Ağırlaşıb. Bilmirəm, ağırlaşıb. Yəqin. Çox güman ki, iqtisadi böhrandır. Yəqin ki, iqtisadiyyatla bağlıdır. Ən azından Respublikamızın başçısı qərar verə bilər buna. Təbii ki, biz vətəndaşıq, biz qərar verə bilmərik. Bu qədər.